Salam əziz izləyicilər, bugün mən sizə gördüyünüz kimi şəkil paylaşmışdım sizlə Sarı Murovi barəsində. Həmən Sarı Murovi idi, bunun Rulovoyunda problemi var. Rulovoy yəni Paçeniklə tamamilə sıradan çıxıb və yəni Pavrot alanda həddən artıq bərkdi. Ona görə də sahibi gətirib həmən Rulovoyu təmir eləməyə. İndi mən onun rolunu açıb və vilkasını çıxarıb içəridə nə baş verdiyini onu isə izah edəcəm və əgər çıxış yolu varsa nə etmək lazımdır barəsində ətraflı məlumat vermək istəyirəm. Ona görə də söhbət çox uzatmıram, həmişə olduğu kimi yenə də keçirik əsas. Burada gördüyünüz kimi bir ədəd 17 bolt, dəyərdə 13 boltdur böyründə. Hər ikisini boşaldıb birinci növbədə əlbəttəki paranı çıxardıb sonra, çünki orada boltun digər tərəfi çıxıb bunu PDK ediblər. Arxa tərəfdə 2 ədəd kontrolu var idi, onu qardan açan vasitəsilə qardan açar vasitəsilə açıb çıxartdım onu və onun boltlarının digərini də boşaldıb rolunu çıxardıb qırağa qoyacam və əlbəttə ki öz vilkasını çıxardıb görüm içəridə nə baş verib. Belə yəni açıb vilkasını çıxarandan sonra yəni sizə ətraflı məlumat verir. Deməli artıq vilkasını çıxartmışam, gördüyünüz kimi burada öz aboymalarıdır. Aboymaları qırıldığına görə buna təzə aboyma və paçeniklər lazımdır. İndi sahibinə zəng eləmişəm. Sahibinə demişəm ki, yəni belə bir şey problem var. İndi bilmirəm sahibi təzəsini gətirər yoxsa köhnəsini. Köhnəsini gətirsə əlbəttə ki, paçenikləri qırıb şarikləri düzəcəm. Təzəsini gətirsə özü yəni hazır şariklə bir yerdə olur. Qopşum yəni gətirsə təqdim edəcəm. Belə hadisə baş veribsə sizin texnikanızda. Deməli gördünüz bu orta hissədə yəqin ki görsənir, səhv etmirəmsə görsənmir. Dən atvorka götürüm mən. Deməli orta yuxarıdakı olan paçenik otulan yuva hissəsi əgər bu qaydada böyrədə öz stupenkası var, yəni paçenik otursun, aboyması, yəni paçenikin aboyması otursun deyə stupenkası olur. Əgər bu stupenka varsa, yəni siz öz radunoy, rolikovoy paçeniki rahat qoya bilərsiniz ora. Əgər stupenkası yoxdursa, biraz çətin olacaq. Niyə? Stupenkası olmayanda öz rolikovoy paçenikin aboymasını bura otuzdurursunuz əllə və qırağlarına svarka ilə toçka vurursunuz ki aboyma yəni o yan bu yan getməsin. Yəqin ki aydın oldu. Yox, əgər stupenka varsa bu qaydada, balaca stupenka belə olsa bəs eləyir, yəni ispiçka çöpü qalınlıqda belə stupenka varsa burada, yəni paçenik rahat oturacaq. Yox, dediyim kimi stupenka yoxdursa burada öz aboymasını təzəsini ora qoyub qırağlardan yəni toçka vurursunuz, 4 dənə, 5 dənə, 6 dənə svarka ilə toçka vurursunuz ki aboyma o yan bu yan getməsin. Yəqin ki aydın oldu, bilmirəm indi burada öz stupenkasının yarısı qırılıb, yarısı var, gördüyünüz kimi bu hissədə stupenka var, buradan bura kimi qırılıb, amma yenə aşağıda stupenka var, yəni o bəs eləyir. Yəqin ki aydın oldu, stupenka ümumiyyətlə yoxdursa öz rolikovoy paçenikin aboymasını svarkalayırsınız. Elə svarkalayırsınız ki sabah dəyişməyə rahat olsun, qıraqları yonub təzədən öz yəni aboymasını çıxardasınız içindən. Gecə aşağı hissədə, aşağı hissədə gördüyünüz kimi stupenka polunu hazırdır, yəni polunu var öz stupenka yeri. Mən kamerada görsən, neyə görsənmir. Burada hər şey salamatdır, sadəcə olaraq aboymasını otuzdurursunuz və vilkanı keçirirsiniz. Deməli əziz izləyicilər, yağış başladı, ona görə də mən çox tərgidim. Bu arada sahibi də paçeniki gətirdi, istəyirəm ki onu təqdim edeyim, Rolikovoy paçenikdir.
Rolikovoy dedim, saf dedim yani. Rolovoy paçenik. Rolikovoy başkadı, Rolovoy başka. Ne diz kimi? Hemen Rolovoy'du. Elbette ki o manahtı, üstünde kırmızıyla yazılıp. Kırmızıyla yazılıpsa söhbet. O manahtı. Ne diz kimi? Rolikovoy'du teze. Üstündekileri takmayacağım. Bunu öz vikasına geçirip, öz vikasına geçirenden sonra kaytarıp yani öz kuzasına bağlayacağım. Elbette ki yapış imkan verirse. Aha, kamerada düşürdü. Yakin ki sesi işitirsiniz. Şifrin üstünde ses gelir. Görün bu yağış imkan verirse bu muraviyi yani öz vikasını kaytarıp üzerine takacağım. Böyle aziz izleyiciler, görün ne olur. Bir de çaşıb Rolikovoy deyirəm, tez-tez yaddan çıxır. Rolovoy demək istəyirəm, ona görə də yəni ola bilsin deyəcəksiniz, Rolikovoy başqadır. Və burada gördüyünüz paçeniklər sizin yəni sağ tərəfinizdəki aşağı tərəfə qoyacağım, sol tərəfinizin yuxarı hissəsinə qoyacağım ki, öz yerinə möhkəm otursun. Yəni sizin sağ tərəfinizdəki aboymanın biri qalındır, sol tərəfin isə hər ikisi nazikdir, ona görə sizin sağ tərəfinizdəki olduğu hemen aboymanı alt
tarafından koyacağım ki üstünde çeki olduğuna göre belki olsun. Hazır eləmişəm. Gördüyünüz kimi solidoru üstünə doldurmuşam və vilkanın üstünə keçirəcəm. Bəli, vilkanın üstünə keçəndə deyəcəksiniz, bu nə boş keçdi? Gördüyünüz kimi üstünə boş keçir. Əlbəttə ki, indiki rulovi aboymalar paçenikin düz gəlmir, çünki boş olur. Onu aparıb adlini tokara, tulka yondurub vurmaq lazımdır ki, paçenik orada kif otursun. Mən bunları etmirəm, yəni qədər ehtiyac yoxdur. Çünki kənddədir, onsuz da çox çəkməyəcək. Kənddə daşdıq, çökəkliyi çox olduğuna görə rulovoy biz tərəflərdə tez xarab olur, nə istəsən elə. Ona görə də yəni tokarın yanına aparmaq istəmirəm. Əgər siz kapitan etmək istəyirsinizsə, əlbəttə ki, aboyma görə tokar yondurub vilkanın polosunun üstünə vurursunuz ki, rulovoy paçenik kif otursun. Bu da Rulikovoy paçenikin diğer aboymasıdır. Üstten örteceğim ve paçenikler dağılmasın diye. Bu da hemen dediğim tulkadır. Bir defa kimse vurup ama sonra onu tulka dözmeyip, dediğim gibi bizde çok gruntar oldu, ona göre dözmür. Tulka vurublar, ben artık tulkada vurmuram. Eyni kaydada kuruşturup kaykanı sıxıb sahibine təhvil verəcəm. Bu da yuxarıdakı paçenikdir. Bunu da solidor sürtüb taxacam öz yerinə. Yuxarıdakı paçenikdə də artıq yığıram, hazır eləyirəm. Çünki biz bugün bunu başa çatdırmalıyıq. Belə, artıq hazırdır. Paçenikləri də yaxşı sürtdüm, solidor. Demək olar ki, bir hazır vəziyyətdədir. Demək olar ki, də yağış da dayandı. Artıq yağış yağmır. İndi istəyirəm ki, vilkanı da qaytarıb öz yerinə taxım. Əlbəttə ki, vilkanı taxıb altdan, sonra damkratla tutacağım ki, vilka dala düşməsin. Hopşum, yəni söhbət uzatmıram. Və indi mən onu çəkib sizə təqdim edəcəm. Əlbəttə ki, siz də onu izləyəcəksiniz.
Əlbəttə ki, VK-nı yoxlamaq lazımdır. Əlbəttə ki, lift edilən bir şey yoxdur. Kənddə qədər dostlar demiş ki, bay idiot. Belə, yəqin ki, mənim Dumbcraft-dan istifadə etdiyim ideyam yəqin ki, sizin də xoşunuza gəldi. Bunu tək, yəni VK üçün istifadə etmirəm, həm də gördüyünüz kimi Muravin qabağ alt tərəfində kötüyü qoymuşam. Onu birinci Dumbcraft-la qaldırıb, sonra altında kötüyü qoyub, təzədə Dumbcraft-ı yenidirirəm. Yəni belə də qaldıra bilirəm, yəni çox da ağır deyil. Yəni əlimdə imkan var, rahatçılıqdır. Dumbcraft-ı taxıram, qaldırıram, altında kötüyü qoyub, arxada, təzədən arxaya yenidirirəm. Belə, rulo oyunu yığdım. Düzdür, mən videonu bayaq yarımçıq elədim, yəni pauzda saxladım. Çünki bu qayqa sarvat olduğuna görə başqa qayqa axtarısı oldu. Ona görə də videonu saxladım və başqa qayqanı tapıb yerini bağladım. Burada mən öz açarları deyib, 3 dənə açar var. Rulovoyin. 3 dənə açar istifadə elədim və əlbəttə ki, çəkic. Çəkicsiz mümkün deyil. Çünki ora elə yerdir ki, çəkic dəyməsə əmələ gəlmir. İstəyirəm onu yaxından göstərdim sizə. Gördüyünüz kimi altda özünündür, üstdəki mən qoydum qayqadı, özümə saxlamışdım, onu da ora bağladım. Sahibi gələndə əlbəttə ki, sahibindən bunu məsləhətləşib, yəni mənə bir dənə bir ədəd qayqa gətirsin. Belə, rulovoy hazırdır, çox da super olmasa belə kənddə gedər. Ruslar demişkən, bay diod, istər istəməz texnikada köhnədir. VK-sında bir bağlaca da əyriliyi var, çünki sağa sola eləndə bir bağlaca sıxıntı var. Yəni başa düşmək olar ki, neçəyinin texnikasıdır. Əlbəttə ki, təzə olsa başqa bir şey. Belə, söhbət çox da uzatmıram. Burada başqa bir şey qalmadı, təkərdir. Gördüyünüz kimi, qabaq təkərini arxaya keçirəcəm, sahibi demişdi ki, yəni imkan olsa. Arxa təkərini qabağa keçir, qabağını arxaya. Çünki qabaqdakinin şuborları daha çoxdur, arxadakilərin isə tamamilə yoxdur deməkdir. Yəqin ki, aydın oldu. Burada başqa bir şey yoxdur, bacardığım qədər, yəni mən bildiyimi öyrənəsə maraqlı video çəkib göstərə bildim. Təkərdir, qaytarıb öz yerinə taxacam və 17-13 voltunu da bağlayıb sahibinə əlaqə saxlayıb sahibinə təhvil verəcəm. Hələ ki, bu qədər. Yenə deyirəm, kanalıma abunə olmağı unutmayın. Maraqlıdırsa like düyməsindən də istifadə etməyi unutmayın. Qismət olsa növbəti videoda görüşmək ümidilə. Özünüzdən müğayət olun. Birinci siz, sonra kanalımdır. Hələlik.